Son illər ölkəmizdə qeyri-neft sektorunun dinamik inkişafı və iqtisadiyyatın şaxələndirilməsi istiqamətində həyata keçirilən tədbirlər ənənəvi kənd təsərrüfatı sahələrinin inkişafına böyük təkan verib. Hazırda tütünçülüyün inkişaf etdiyi bölgələrdən biri də Masallı rayonudur. Artıq rayonda 3-cü ildir tütün əkilir. 2016-cı ildə 14,2, 2017-ci ildə 32,5, 2018-ci ildə 35 hektar sahədə rayonda tütün əkilib. Bu il isə 37 hektar sahədə əkin aparılması nəzərdə tutulub. Masallı fermerləri digər sahələrlə yanaşı rayonda tütünçülüyün əkinə də xüsusi diqqət ayırır. Tütün əsasən rayonun Xırmandalı, Qızlağac, Səmidxan, Alvadı, Bədəlan, Xıl, Sərçuvar və digər ona yaxın kəndlərində becərilir. Bu günə dək artıq 14 hektar ərazidə əkin aparılıb. 2018-ci ildə isə əkin sahəsi 35 hektara çatdırılmış və 56,6 ton quru tütün təhvil verilmişdi. Bu ildə gördüyünüz kimi hal-hazırda Sağartal rayonundan gətirilmiş immun növlü tütün əkini həyata keçirilir. Rayonun öncə qala ərazisində 1 hektar sahədə tütün əkini həyata keçirilir. Və bu gün də nəzərdə tutulub ki, rayonun ümumilikdə bir 15 ərazisində 35 hektara yaxın sahədə tütün əkiləcəkdir. İqtisadi səmərəliliyinə görə tütün tərəvəz bitkilərindən sonra ikinci yeri götürür. Həm iqtisadi səmərəliliyi var, həm texniki bitki olduğuna görə bunun istehsalına gələcəkdə biz lazım olarsa genişləndirəcəyik. Tütün suya tələbkar bitki olduğundan əkin su mənbələrinə, su kanallarına yaxın ərazilərdə aparılır. Ehtiyac olan ərazilərdə isə artezian quyuları qazılır. Əkin sahələrinin genişləndirilməsi iş prosesinə daha çox işçilərin cəlb edilməsinə ehtiyac yaradıb. Bu da öz növbəsində kənd adamlarının məşğulluğunun təmin olunmasına imkan verib. Biz əvvəl burada badımcan, biber, pomidor, xiyar, noxud əkirdik. Gəlirli sahə olduğuna görə indi birdən keçmişik tütün sahəsini əkməyə. İndi 1 hektar əkirik hal-hazırda. Gələn bundan da çox əkərik inşallah. Rayonda əsasən bölgənin iqliminə uyğun olan yerli immunum sortu əkilir. Kənd təsərrüfatı mütəxəssisləri də daim fermerlərin yanında olur, tövsiyələrini verirlər. Cərgələr arası 70-70-ə, bitki ilə bitki arası 35-40 sant. Bunun sortundan asılı olaraq cərgələr arası da bitki ilə bitki arası da dəyişdirilə bilir. Elə sortlar var ki, hündür boyludur. Onları cərgərası 70 sant, bitki ilə bitkərası 40 sant əkilsə daha səmərəli olar. Tütün yığımına iyun ayının axırlarında başlanacaq. Tədarük edilən quru tütün Şəkidə qəbul məntəqəsinə təhvil veriləcək. Masallı Dövlət Aqrar İnkişaf Mərkəzindən bildirildi ki, rayonda tütün qurutma və tütün qəbul məntəqələri yaradılarsa, əkin sahələrinin 400 hektara çatdırılması mümkün olacaq. İsmail Cəfərli, Eldəniz Qurbanov, Masallı.